Salam. Hindistanın Madhya Pradesh ştatında iki sərnişin qatarının relsdən çıxması nəticəsində ən azı 24 nəfər həlak olub. Hadisə nəticəsində ən azı 25 nəfər xəsarət alıb və 300 nəfəri xilas etmək mümkün olub. Dəmir yol sözçüsü BBC-yə bildirib ki, güclü yağışlar çayın səviyyəsinin artmasına səbəb olub və körpüdə yerləşən relslər su altında qalıb. Sərnişinlərdən biri bildirib ki, hadisə baş verəndən dərhal sonra vaqonları su basıb. Xilas edicilər gecədən səhərə qədər çalışıb, qatarları relsdən təmizləyib və həlak olmuş şəxslərin cəsədlərini çıxarıblar. Hindistanın nəhəng dəmir yol şəbəkəsi hər il təxminən 23 milyon sərnişinə xidmət göstərir. Cənubi Koreyanın keçmiş prezidenti Kim Dae-yanın xanımı Şimali Koreyaya sülh məramlı səfər edib. Şəxsi səfərlə Şimali Koreyaya getmiş Lee Hee-ho'nun yüksək rəsmi şəxslərlə görüşüb-görüşməyəcəyi məlum deyil. 2000-ci ildə keçmiş prezident Dae-yan iki ölkə arasında barışıq danışıqlarına başlamışdı. Daha sonra o, bu cəhdinə görə Nobel mükafatına layiq görülüb. Lee Hee-ho'nun rəsmi bələdçisi bildirib ki, o, doğum evini, yetimlər evini və uşaq hospitalını ziyarət edəcək. Meksikada təhlükəsizlik qüvvələri ABŞ-la sərhəddə yerləşən Tijuana şəhərindən başlayan yeraltı tunel aşkar ediblər. 123 metr uzunluğunda və 6 metr dərinliyində olan tunel demək olar ki, ABŞ-a çatır. Bu, il ərzində bölgədə tapılmış üçüncü tuneldir və tunelin narkotik daşıcıları tərəfindən hazırlandığı güman edilir. Bizi Facebook, Twitter və Instagramda da izləməyi unutmayın. Görüşənədək.